Tərkibində uzun tələffüz edilən qalın, açıq sait iştirak edən sözləri müəyyən edin. Deməli, qalın, açıq saitlər hansılar olacaq? A olacaq, O olacaq. Deməli, səyahət A uzanır, düzdür. Xəzinə I uzanır, bizə lazım deyil. Xüsusi U uzanır, qapalıdır, ona görə lazım deyil. Moizə O uzanır. Kəramət A uzanır. Deməli, 1, 4, 5 düzgün cavab A bəndi olacaq. Uyğunluğu müəyyən edin. Leksik norma, fonetik norma, leksik norma və qrammatik norma. Sözün düzgün yazılışı ilə bağlıdır. Düzgün yazılış fonetik normaya aiddir. Sözün mənasına uyğun düzgün yerində istifadə edilməsi ilə bağlıdır. Leksik normaya aiddir. Bir sıra bir çox saylarından sonra gələn isimlər cəmdə olmalıdır. Bu qrammatik normanın tələbidir. Tək qoşması artırıldığı nitq hissəsinə bitişik yazılmalıdır. Fonetik normanın tələbidir. Eyni sözün təkrarından əmələ gələn mürəkkəb sifətdən sonra gələn isim təkdə işlənə bilməz. Bu da qrammatik norma ilə bağlıdır. Deməli, 1-ə A və D, 2-ə B, 3-ə C və Y A bəndi olacaq. Ehtişamla sözünün fonetik təhlindən bağlı səhv fikri əvvəlcə tələffüzünü yazırıq. Ehtişamnan şəklində tələffüz olunacaq. Burada ehti birləşməsində T-nın dırlaşması olmur. Samitlərdən 3-ü kar, 3-ü cingiltilir. Baxırıq. Kar, kar, şö, kar, m cingiltili, n-lar da cingiltili. Deməli, A bəndi düzdür. Saitlərdən 3-ü açıq, biri qapalıdır. Baxırıq. Açıq, açıq, açıq. 3 dənə, bir dənə qapalı var. Bu da doğrudur. Sözün yazılışı ilə tələffüz arasında 3 fərqli məqam var. Baxırıq, ehtişam, l-nın n-laşması və əlavə l-nın gəlməsi. Bu da 2 fərqli məqam edir. Burada isə 3 qeyd olunub, səhvdir. 4 samitin qarşılığı yoxdur. Qarşılığı olmayan h samitidir. M samitidir. Sonra n samiti və ya yenə n samiti. 4 samitin qarşılığı doğrudur. Uzun tələffüz edilən sait hissəsi yoxdur. Bu da doğrudur. Deməli, yanlış cavab C bəndi olacaq. Verilmiş cərgələrdən hansında kar cingiltili samit cütlüyü işlənmişdir? Ümumiyyətlə, kar cingiltili samit cütlüyü o deməkdir ki, bir samit və onun qarşılığı k, g, s, z, t, d, x, g və s. Yəni, bu formada yanaşı ola da bilər, olmaya da bilər. İndi burada baxırıq, kənd həkimi. Burada bir-birinə qarşılıq təşkil edən samit yoxdur. Uşaqlıq. Əslində, uşaqlıq sözü ayrılıqda x kimi tələffüz olunur. Amma burada özündən sonra A gəldiyinə görə, yəni sait gəldiyinə görə qığlaşacaq. Uşaqlıq arzusu. Və burada x-ını gördük. Deməli, cavabımız elə B bənd olacaq. Kürək. Bunlar bir-birinə qarşılıq təşkil eləmir. Məktub almaq. Məktub almaq. Burada da yenə bir-biri ilə qarşılıq təşkil edən samit yoxdur. Şəffaf qab. Burada da yenə yazıldığı kimi tələffüz olunur və burada da bir-biri ilə qarşılıq təşkil edən samit görünmür. Deməli, düzgün cavab B bəndi olacaq. Verilmiş cərgələrdən hansında bütün sözlərin yazılışı səhv verilmişdir? Qonorar olacaq, bədniyyət olacaq, layihə düzdür. Deməli, bu səhv oldu. Xüsusiyyət düzdür, hüsn xəttdə bir t olacaq, itaəttdə y olmayacaq. Burada birincisi düzdür, bu da bizə lazım deyil. Kin, küdurət doğrudur, fakültə doğrudur, hazır ki yox, hazır ki olmalıdır, bu səhvdir. Bugünkü yox, bugünkü olmalıdır. Qafiyə yox, bir y ilə olmalıdır. Dalğıc c ilə olmalıdır. Deməli, buradakıların hamısı səhvdir. Yəni, cavabımız bu olacaq. Hətta bu səhvdir. Kommunal bu səhvdir. Amma təəssüf düz yazılıb, bir də bizə lazım deyil. Deməli, düzgün cavab D bəndi olacaq. Hansı sözdə o saiti A kimi tələffüz edilmir? Lokal A'laşdı. Vokal A'laşdı. Model A'laşdı. Modern yenə A'laşdı. Modulu biz modul deyirik. Yəni modul demirik. Düzgün cavab Y bəndi olacaq.
Amonimli olan frazeoloji birləşmişlənmiş cümləni müəyyən edin. Danışılan əsassız söhbətlərin əlindən cana gəlmişdir. Cana gəlmək, burada bezmək mənasındadır. Bir də amonim olaraq yaxşılaşmaq mənası, dirilmək mənası ola bilər. Və burada işlənibdir. Bəzi filmlərin əsl mənası üzərindən zaman keçdikdən sonra başa düşürsən. Burada amonimlik yoxdur. Balaca uşaq bayaqdan danışırdı, dilotu yemişdi. Amonimlik yoxdur. Kənddə yaşadığı günlər üçün indi Muradın burnunun ucu göynüyürdü. Amonimlik yoxdur. Güclü ordumuz öz sözünü demiş, düşməni gözünün odunu almışdı. Burada da amonimlik yoxdur. Deməli, düzgün cavab A bəndi olacaq. Verilmiş xüsusiyyətlərdən hansı bədii üsluba xas deyil? Sözün poetik funksiyasından geniş istifadə bədii üsluba aiddir. Obrazlıq, emosionallıq bədii üsluba aiddir. Mürəkkəb cümlə tiplərindən istifadə bu elmi üsluba aiddir. Bədii üslubda mətnlər nəzm və ya nəsr şəklində təzahür edir. Bu da doğrudur. Dialektizmlər, varvarizmlər əsasında obrazın dilində bu üslubda öz əksini tapır. Bu da doğrudur. Deməli, düzgün cavab C bəndi olacaq. Verilmiş hansı sözlərdə son samit kar qarşılığı kimi tələffüz olunur? Monitoring K kimi deyirik. K-qının kar qarşılığıdır. Doğrudur. Çiyələk İ kimi deyilir. Bunlar qarşılıq təşkil eləmir. Mürəkkəb P ilə deyirik. B, P bir-birinə qarşılıq təşkil edir. Düzdür. Velosiped T kimi tələffüz olunur. D, T qarşılıqdır. Çıxışlıq X kimi tələffüz olunur. Q ilə X qarşılıq deyil. Demək, qarşılıq olanları istəyir. 1, 3 və 4. Düzgün cavab D bənd olacaq. Məna tayları müxtəlif nitq hissələrinə aid olan amonimləri müəyyən edin. Ağrı isim kimi işlənir, bir də feil kimi işlənir. Düzdür. Satirik amonim deyil. Dolu isim və yağış mənasında, yağıntının bir növü kimi dolu. Bir də dolu adam kök mənasında sifət kimi işlənir burada da. Sifət kimi işlənir. Bunu da götürəcəyik. Sancaq amonim deyil. 80 sözü say. Bir də feil kimi səksənmək, qorxmaq mənasında. 1, 3, 5. Düzgün cavab olacaq. Mətn haqqında verilən fikirlərdən hansı səhvdir? Tacir böyük var dövlətə sahib olur. Bu doğru fikirdir, çünki biz onu görürük. Mətndə tacirin həm gənclik dövrü, həm də yaşlılıq dövrü verilib. Mətn elə tacirin yaşlılıq dövrünə yorğan döşəkdə uzanmış halından, ölümü gözlədiyi halından başlayır və sonra onun gözünün önünə onun uşaqlıq dövrü gəlir. Ona görə doğrudur. Aydın olur ki, yeniyetmə tacirlə yaşlı tacir fikir olaraq bəzi məqamlarda bir-birindən fərqlənir. Orada hansı məsələ idi? Bülbül yuvadan, daha doğrusu qəfəsdən çıxandan sonra gedir meşədə bir ağacın budağındakı yuvasına qonur və orada ən gözəl mahnısını oxuyur. Lakin yeniyetmə, yəni cavan tacir onun bu hərəkətini düzgün qiymətləndirmir. Axmaq bülbül deyir. Amma ölüm döşəyində olanda təzədən həmin mənzərə onun gözünə görünəndə artıq o axmaq yeniyetmə deyir. Nəyə görə axmaq yeniyetmə deyir? Çünki o azadlığın hələ də nə olduğunu dərk eləməmişdi və yaşlılığında artıq bunu dərk eləyir və özünün cavan vəziyyətini orada başqa cür qiymətləndirir. Ona görə bu da doğru fikirdir. Daha sonra tacir bülbülün qəfəsdə oxuduğu mahnılardan zövq ala bilmirdi. Doğru fikirdir. Tacir dostlarının təkidi ilə bülbülü qəfəsdən buraxır. Xeyr, burada ona özü qərar vermişdi. Ona görə Y bəndi olacaq. Mətnin sonunda qaranlıq quyu ifadəsi nəyi simvollaşdırır? Biz o qaranlıq quyu hissəsinə baxsaq, görürük ki, indi birdən xəstə yatağında gözlər qarşısında həmin meşə canlandı. Bu hissədə deməli gəlir, o yaşlı, ağsaqqallı göründü, qaranlıq quyu onun özünə çəkirdi, sonra birdən dağlardakı meşəni və orada gənc vaxtlarını xatırladı və s. Və həmin anda qaranlıq quyu onu özünə çəkdi, hər şey bitdi. Yəni, söhbət ölümdən gedir, ölümün qaçılmazlığını burada simvollaşdırır. Mətndə sonuna nöqtələr qoyulmuş abzasa məzmuna uyğun hansı cümlə artırıla bilər? Yəni, burada baxırıq, tacir düşündü ki, bəlkə quş darıxır. Başqa bülbül gətirdi, amma heç nə dəyişmədi. Deməli, heç nə dəyişmədi cümləsindən sonra uyğun olacaq bir şey olmalıdır. Və burada hər səhər
gül açsa da, bağ gül açsa da, bülbülün nəğmələri bağdakı çiçəkləri saraldırdı. Yəni bu uyğun ola bilir. Yəni ki, heç nə dəyişmədi. Yəni bülbül yenə qəmli oxuyur mənasında. İkinci bülbül gəldikdən sonra qəfəsdəki bülbülün də nəğmələri şənləndi. Bunu deyənmərik. İki bülbül də tacirin narahatlığını unutturdu. Xeyr, orada görür ki, onun narahatlığı hələ də davam edir. Bülbül qəfəsdə qala bilmədi, ürəyi partlayıb öldü. Bu olmaz, çünki sonradan görür ki, onu qəfəsdən buraxır və gedib meşədə ölür. İki bülbül də səs-səsə verib gözəl mahnılar oxumağa başladı. Bu da deyil. Yəni ona görə düzgün cavab elə A bəndi olacaq. Mətnə əsasən hansı suala cavab tapmaq olmur? Tacir əvvəllər kim olub? Orada xatırlayır özünü. Yetim olmuşdu. Yetim uşaqlığı gözünün önünə gəldi deyir. Sonra tacir qəfəsə nə üçün digər bülbülü gətirdirir? O birisinin qəmli mahnı oxuduğunu görür. İstəyir ki, şən mahnı oxusun ona görə. Nə üçün bülbülü tacir qəfəsdən buraxır? Çünki şən mahnı oxumamağa davam edir. Yəni qəmli mahnı oxumağa davam edir. Hələ də köhnə dərdindən qopa bilmir. Sonra tacir nə zaman yeniyetmə dövründəki taciri xatırlayır? Bu da ölüm döşəyində olanda. Tacirin xəstələnməsinin səbəbi nə idi? Bu barədə məlumat verilməyib. Deməli, mətndə nömrələnmiş sözlər əsasında cədvəli hansı nömrələrin yeri dəyişdirsə uyğunluq gözlənilər? Həqiqi və məcazi mənadan söhbət gedir. Birinci sözə baxırıq. Deməli, birinci söz ağlına gətirmirdi. Burada gətirmək məcazi mənadadır və həqiqi mənanın içərisində verilir. Deməli, bu doğru verilməyibdi. İkinci sözə baxdığımız zaman qəfəs görürük. Qəfəsin yanına gələr. Yəni, həqiqi mənada işlənən qəfəsdən söhbət gedir. Bu doğru verilibdir. Üçüncü söz qəfəsi açdı. Həqiqi mənada açmaqdan söhbət gedir. Həqiqi mənadadır. Daha sonra dördüncü sözə baxırıq. Ən parlaq nəğmə. Parlaq nəğmə məcazi mənadadır. Deməli, 4 də düzgün verilibdir, məcazi mənanın altındadır. Yuvadan çəkib, deməli, gözlərini paltın oyğundakı yuvadan çəkib yeniyetmə taciri nəzər yetirdi. Buradakı yuvada həqiqi mənada yuvadan söhbət gedir və bu doğru verilməyib. Deməli, hansıların yeri dəyişməlidir? 1 ilə 5-in yeri dəyişməlidir. Düzgün cavab D bəndi olacaq. Mətndəki tacir obrazının xarakteri xüsusiyyətlərini müəyyən edərək klasteri tamamlayın. Deməli, klasterdə biz görürük ki, tacir var dövlət düşünü, 2 dənə də xüsusiyyət boş qalıb. Deməli, bura nə yazıla bilər? Egoist yazıla bilər. Biz görürük ki, bu yalnız özünü düşünürdü, ailəsi ilə maraqlanmırdı. Etinasız deyə bilərik, heç nəyə diqqət eləmir. Yəni, bu ailəsi ilə bağlı, ailəsinə qarşı etinasız deyə bilərik. Sonra zəhmətkeş deyə bilərik, düzdür, mənfi insan olmasına baxmayaraq zəhmətkeşliyi var idi, çünki o öz zəhməti ilə qazanmışdı. Ruhən kasıbdır deyə bilərik ki, mənəvi cəhətdən müəyyən bir deyək ki, əskilikləri var. Və s. Yəni, ən azı 2 dənə xüsusiyyət yazmaq lazımdır. Mətndə altından xətt çəkilmiş cümlədə üslubi cəhətdən yerində düzgün işlədilməyən sözləri müəyyən edərək uyğun sözlərlə əvəz edib cümləni yenidən yazın deyir. Deməli, cümlə budur. Lakin bülbülün oxuduğu mahnılar heç vaxt qəmli deyildi. Burada bülbülün oxuduğu mahnılar mahnı yox, nəğmə olacaq. Yəni, həmin cümlədə mahnı söz düzgün yerində işlənməyib, nəğmə ilə əvəz olunmalıdır. Bir də qəmli deyildi deyilir. Ancaq ondan sonraki cümlədə qeyd olunmuş, onun səsində daim kədər, həsrət, dünyanın dərdi vardı. Yəni, qəmli deyildi yox, şən deyildi olmalıdır. Bu formada, yəni, düzgün variant. Ya bu formada yazıla bilər, mahnının yerinə nəğmə, qəmli sözünün yerinə şən, ya da ki, köçürmə ilə, lakin bülbülün oxuduğu nəğmələr heç vaxt şən deyildi. Bu formada yazılacaq. Mətndə tünd qara hərflərlə verilmiş sözlərin qarşılığını müəyyən edib yazın deyir. Deməli, burada sözlərdən biri təqib etməkdir. Təqib etmək, izləmək, arxasınca getmək deyilə bilər. Sonra koğuş sözü var. Koğuş sözü ola bilsin ki, şagirdlər üçün bilinməyə, amma
sonrakı hissələrdə həmin sözdən sonrakı abzasların birisində yazır, o gözlərini palıdın oyuğundakı yuvadan çəkib. Yəni oyuq mənasında istifadə olunur. Oradan tapmaq olardı. Digər söz nəzər yetirməkdir. Nəzər yetirməkdir ilə baxmaq deməkdir. Nəzər salmaq, baxmaq və s. Bunlar yazılır. Vəssalam. Mətnə əsasən səbəb-nəticə cədvəlini doldurun. Tacir yaxınları ailəsi ilə vaxt keçirməz, onlarla maraqlanmazdı. Bura nə yazıla bilər? Tacir gecə, gündüz çalışırdı. Və yaxud da ki, gecə-gündüz sərvət yığmaqla məşğul idi. Və s. Bunu deyə bilərik. Bülbül qəfəsdən çıxandan sonra meşədəki yuvasında nəğməsini oxuyub ölür. Bundan sonra tacir bülbülü axmaq adlandırır. Axmaq bülbül. Belə deyir. Və yaxud da ki, tacir bülbülün arxasınca deyinir, onu axmaq adlandırır. Bu formada cavab yazıla bilər. Qarşısında işarə qoyulmuş boşluğa məzmuna uyğun ən az 2 söz yazın deyir. Deməli, biz həmin boşluğa bir nəzər yetirək. Orada qeyd olunurdu ki, o şöhrət və sərvət dalınca gecəsini gündüzünə qatar, ailəsi ilə belə maraqlanmağa nöqtə-nöqtə, yəni boşluq tapmazdı. Yəni, bura imkan deyə bilərik, vaxt deyə bilərik, fürsət deyə bilərik, zaman deyə bilərik və s. Yəni, bunlardan 2 dənə yazılsa kifayət eləyir. Mətnə əsasən verilmiş məlumatlardan biri doğru deyil. Qlobal istiləşmənin qarşısının alınması üçün ümumdünya səviyyəsində ciddi tədbirlər görülməlidir. Bu barədə zaten mətndə qeyd olunur. Ölkəmiz Paris sazişinə qoşularaq istixana qazı emissiyalarının 35% həcmində məhdudlaşdırmağa nail olmuşdur. Bu yanlış fikirdir. Çünki orada belə bir qeyd yoxdur. Qeyd bundan ibarətdir ki, belə qeyd olunur ki, deməli, Paris sazişi çərçivəsində dövlətlər temperatur artımını 1-2% götürüblər. Deməli, belə qeyd olunur. Ölkəmiz Paris sazişinə qoşularaq 2030-cu ilə qədər istixana qaz emissiyalarının 35% azaltmağı öhdəsinə götürüb. Hələ azaltmayıb. Bunu öhdəlik kimi götürüb ki, 30-cu illərə qədər bunu eləyəcək. Deməli, ona görə B bəndi səhvdir. İstiliyin artması dünyanın fauna və florası üçün təhlükəlidir. Fauna bitkilər aləmi, fauna heyvanlar aləmi, flora bitkilər aləmidir. Mətndə də bundan söhbət gedir, doğrudur. Ərzaq qıtlığı torpaqların məhsuldarlığının azalması gözlənilən təhlükələr sırasındadır, doğru fikirdir. Ekosistemdəki tarazlığın pozulması insan həyatını da təhdid edir. Bəli, mətndə də bundan ciddi şəkildə qeyd olunmuşdur. Deməli, düzgün cavab elə B bəndi olacaq. Mətndə altına xətt çəkilmiş sözün şərhi hansı bənddə düzgün verilmişdir? Deməli, altına xətt çəkilmiş sözə nəzər yetirək. Deməli, altına xətt çəkilmiş söz emissiyalardır. Deməli, həmçinin COP konfransında emissiyaların azaldılması, yenilənə bilən enerjinin genişləndirilməsi və iqlim maliyyələşdirilməsi artması istiqamətində qərarlar qəbul olunur. Burada da yenə eyni zamanda həmin sözdən digər abzasda da istifadə olunub. 2030-cu ilə qədər istixana qazı emissiyalarını azaltmağı öhdəsinə götürür. Yəni, bu hissədən artıq təxmin eləmək olar ki, emissiya sözünün mənası müəssisələrdən, evlərdən, avtomobillərdən və sair sənaye obyektlərindən maye və ya bərk çirkləndirici maddələrin ətraf mühitə buraxılmasıdır. Yəni, ona görə də cavab C bəndi olacaq. Mətnin tərkib hissələrinə əsasən ardıcıllığı müəyyənləşdirin. Deməli, burada zərərli yanacaqlardan imtina bu ikinci abzasda özünü göstərir. Ona görə biri qeyd edirik. Dünyanın xilası üçün görülən öhdəliklər bu 5-ci abzasda özünü göstərir. Bunu biraz kənarda qeyd edək. Karbon qazının təsiri ilə yer kürəsində istiliyin artması bu məsələ ilə bağlı 1-ci abzasda söhbət gedir. Deməli,
3 birdən əvvəl olacaq. Daha sonra elm adamlarının xəbərdarlıqları, elm adamlarının xəbərdarlığı haqqında məlumat 7-ci abzasda öz əksini tapıb. Deməli 7-ci abzasda öz əksini tapıbsa, deməli 4-2-dən sonraki hissədə olacaq. Yaşıl enerji zonaları isə 6-cı abzasda qeyd olunur ki, orada yaşıl enerji zonalarının yaradılmasına söhbət gedir. 6 bu da deməli 4-dən əvvələ düşəcək. Deməli 3, 1, 2, 5, 4. 3, 1, 2, 5, 4 düzgün cavab Y bəndi olacaq. Vermiş cümlə mətnin hansı abzaslarının sonunu artırıla bilər? Deməli burada ən azı 2 abzas, yəni zaten cavablarda da görə 2 abzas olacaq. Bunu abzasların sonunu artırmaqla bağlı necə düşünəcəyik? Təbii ki, özündən əvvəlki cümlənin, həmin abzasın məzmununun bu cümlə ilə eynilik təşkil eləməsinə diqqət eləmək lazımdır. İqlim dəyişikliyi nəticəsində buzlaqlar sürətlə əriyir, okeanların səviyyəsi qalxır, quraqlıqlar və güclü təbii fəlakətlər artır. Bu məsələ ilə bağlı, deməli, birinci abzasın sonuna diqqət yetirək. Bu isə yalnız təbiət üçün deyil, insanların gündəlik həyatı üçün də ciddi problemlər yaradır. İqlim dəyişikliyi nəticəsində buzlaqlar sürətlə əriyir, yəni təbiətlə olan məqamı, okeanların səviyyəsi qalxır, quraqlıqlar və güclü təbii fəlakətlər artır. Bu hissələrdə həm təbiətə, həm də insanları təhdid edən bir məsələdir. Ona görə birinci abzasa artırıla bilər. Deməli, biri seçəcəyik. İkinci abzasa baxdığımız zaman görürük ki, istixana effekti həm də heyvan və bitki örtüklərinin məhv olmasına səbəb olur. Bu isə ekosistemin tarazlığını pozaraq insanların həyat şəraitinin birbaşa təhlükə altına qoyur. Yenə eyni məzmunda cümlə olduğuna görə ikinci abzası da artırıla bilər. Deməli, elə cavabımız A bəndi olacaq. Üçüncü abzasda artıq yaşıl texnologiyalar tətbiq etməlidir deyilir. Yəni, onu etməlidirdən sonra iqlim dəyişikliyi məsələsini təkrar yazmağa ehtiyac yoxdur. Dördüncü abzasda da yenə hər kəs öz üzərinə düşən məsuliyyəti dərk etsə, böyük nəticələr əldə etmək mümkündür. Yəni, öz üzərinə düşən məsuliyyəti yerinə yetirən insanlar nəticə əldə edəcəklər məsələsi var. Burada bu cümlənin, yəni artıq bu artırılmaq istənilən cümlənin orada olması doğru sayılmayacaq. Yenə 5-ci abzasda da iqlim maliyyələşdirməsinin artırılması istiqamətində qərarlar qəbul olunur. Artıq buna dair müsbət işlərin getməsinə söhbət gedir ki, artıq burada yenə mənfi cümləyə ehtiyac yoxdur. Və sonuncu cümlədə, sonuncu abzas, digər abzasda artıq nəticə hissəsidir, ona uyğun deyil. Ona görə düzgün cavab A bəndi olacaq. Aşağıdakı fikirlərdən hansını mətnlə əlaqələndirmək mümkün deyil? Təbiəti dəyişdirmək insanın əlindədir, amma onu məhv etmək də insanın əlindədir. Yəni, burada deməli, qlobal istiləşmənin əsas səbəbi yenə insan olduğunu görürük. Yəni, məhv etmək insanın əlindədir, bu görünür. Eyni zamanda bu qərarlar, müəyyən qərarlar qəbul eləyərək təbiəti dəyişdirmək də insanın əlindədir. Zaten pis yöndə də insan dəyişdiribdir, müsbət yöndə də dəyişdirəcək yenə insanın özüdür. Ona görə A bəndi mətndən əlaqələnə bilər. Ətraf mühitdə atdığımız hər addım gələcəyimizə atılan addımdır. Bu da yenə qərarlarla bağlıdır. Təbiəti qorumaq, özümüzü qorumaq deməkdir. Bəli, yəni biz təbiəti qoruyursa, təbii nəticə etibarilə özümüzü də qorumuş olacaq. Bu da doğru fikirdir. Təbiət heç vaxt tələsmir, amma hər şeyi vaxtında edər. Burada bu məzmunla bağlı heç bir məsələ, söhbət getmir, danışılmır. Bir ağac əkmək 1000 nəfəsə həyat verməkdir, yəni insana həyat verməkdir. Bu da təbii ki, yaşıllaşdırma, yaşıl enerji kimi məqamlar var. Bu da təbiəti qorumasına bağlıdır. Ona görə düzgün cavab D bəndi olacaq. Problem. Mətnə əsasən cədvəli tamamlayın. Problem göstərilir. Problemimiz nədir? Qlobal istiləşmədir. Bəs problemin həll yolu nədir? Problemin həll yolu kimi mətndə bir neçə məqam qeyd olunur. Bunlar hansılardır? Deməli, Paris sazişi, mən burada qısa formada yazacağım, amma mətnə bu formada yazılmağı düzgün qəbul edilmir. Sazişi. Yəni, burada nə qeyd olunacaq? Dövlətlər Paris sazişi imzalayaraq temperatur artımının 1.5-2 dərəcə ilə məhdudlaşdırılmağı öhdəlik kimi götürüblər. Bu, problemin həll yolunda atılan addımdır. Sonra kömür və neft kimi ənənəvi yanacaqlardan imtina etmək məsələsi, sonra günəş,
külək, hidroenerji kimi mənbələr istifadə olunmalıdır. Sonra başqa bir çox məsələlərdən danışıla bilər. Hansılardır bunlar? Hamısını yazmaq mümkün olmayacaq. Hər bir ölkə sənaye müəssisələrinin tullantılarını məhdudlaşdırmalıdır. Mətndə bu barədə danışılır. Yaşıl texnologiyadan istifadə təklif olunur, hətta istifadə edilməsi tövsiyə olunur. Elektrik enerjisindən qənaətlə istifadə etməyin lazımlığı bildirilir. Plastik tullantılardan uzaq durmaq vacib bildirilir. Ağac əkilməsi haqqında danışılır. İctimai nəqliyyata üstünlük verilməli olduğu qeyd olunur. Emissiyalarının miqdarının azaldılması tövsiyə olunur. Plan kimi hətta qarşıya qoyulur. Yenilənə bilən enerjinin genişləndirilməsi, iqlim maliyyələşdirməsinin artırılması kimi həll yolları ortaya atılır. Mətnin 4-cü abzasında nöqtələr qoyulmuş boşluğa elə bir cümlə əlavə edin ki, əvvəlki abzasla məzmun etibarını əlaqələnsin və ardıcıllıq qorunsun. Deməli, bu hissəyə diqqət eləyək. Deməli, əvvəla özündən əvvəlki abzas oxunmalıdır. Bəs həll yolları nədir? İlk növbədə enerji istehsalında kömür və neft kimi zərərli yanacaqlardan imtina edilməli. Onların yerini günəş, külək və hidroenerji kimi təmiz mənbələr almalıdır. Eyni zamanda hər bir ölkə sənaye müəssisələrinin tullantılarını məhdudlaşdırmalı, yaşıl texnologiyalar tətbiq etməlidir. Sonra digər abzas gəlir, cümlə yazılmalı olan hissə, yəni boşluq olan hissə gəlir və boşluqdan sonra fərdi səviyyədə də məsuliyyət daşıyırıq. Fərdi səviyyədə də məsuliyyət daşıyırıq. Bu artıq də bağlayıcısı bizə deyir ki, yəni bu məsuliyyət həm ümumi ictimai səviyyədədir, eyni zamanda fərdi səviyyədədir. Ona görə də artıq bura biz həmin məqamı nəzərdə tutaraq belə cümlə yaza bilərik. Məsələn, nə deyə bilərik? Lakin yalnız, yəni yuxarıda görürük ki, dövlətlər səviyyəsində işlərdən gedir. Yalnız dövlətlərin və müəssisələrin gördüyü tədbirlər kifayət deyil. Bu cümlədən sonra deməli, lakin yalnız dövlətlərin və müəssisələrin gördüyü tədbirlər kifayət deyil. Fərdi səviyyədə də məsuliyyət daşıyırıq. Məsələn, elektrik enerjisindən qənaətlə istifadə etmək, plastik məhsullardan uzaq durmaq, ağac əkmək, ictimai nəqliyyat üstünlüyü vermək hər bir insanın görə biləcəyi sadə, amma təsirli addımlardır. Və bu artıq mətin əlaqələndi, mətndəki abzaslar bir-birinə əlaqələndi. Və yaxud da ki, cümləni dəyişmək olar. Qlobal istiləşməyə qarşı mübarizədə yalnız hökumətlərin səyləri yetərli deyil, deyə bilərik. Ətraf mühitin qorunması yalnız qlobal tədbirlərlə deyil, gündəlik davranışlarımızla da bağlıdır deyə bilərik ki, başqa cümlələr də artırıla bilər. Növbəti suala baxırıq. Deməli, mətndə qarşısında işarə qoyulmuş sözlər əsasən cədvəli doldurun deyilir. Deməli, əvvəla üçbucaq işarəsi olan sözə baxaq. Zərərli qazlar. Deməli, zərərli qaz, deməli, bu həqiqi mənada işlənir. Bura həqiqi yazırıq. Və onun qarşısında nə yaza bilərik? Zərərli vərdişlərdən uzaq durun. Məsələn, zərərli vərdiş burada artıq məcazi mənadadır. Çünki deyir ki, mətndəkindən fərqli mənada cümlədə işlədilməsindən söhbət gedir. Sonra digər işarə daşıyırıq sözü, o da məsuliyyət daşıyırıq. Bu isə məcazi mənadadır. Yükləri yuxarı daşıdıq. Burada da həqiqi mənada işlətmiş olduq. Digər isə addımlar sözdür. Amma hansı mənada? Deyir ki, Azərbaycanda da bu istiqamətdə addımlar atılır. Təbii ki, buradakı addımlar məcazi mənadadır. Deyə bilərik ki, uşaq kiçik addımlar atmağa başlayıb. Deyə bilər. Buradakı addımlar artıq həqiqi mənadadır. Deməli, bunu da bu formada qeyd olunmalıdır. Mətndə rəqəmlər yazılmış boşluğa məzmuna uyğun sözlər müəyyən edərək yazın. Həmin boşluqlara nəzər yetirək.
Deməli, qeyd olunur ki, zərərli qazların, xüsusilə karbon qazının miqdarının artması nəticəsində yer kürəsinin temperaturu yüksəlir. İndi burada artır demək biraz üslubu cəhətdən çətinlik yaradacaq. Nəyə görə? Çünki orada artması söhbəti artıq var. Ona görə bir cümlədə eyni sözün təkrar olunması doğru olmayacaq. Ona görə temperaturu yüksəlir demək daha doğrudur. Digər boşluq isə qlobal istiləşmənin miqyasını nöqtə üçün dünya ölkələrdə mühüm addımlar atırlar. Təbii ki, bu istiləşmə miqyasını nə etmək lazımdır? Azaltmaq lazımdır. Burada da azaltmaq və yaxud da ki, daraltmaq. Deməli, azaltmaq, daraltmaq uyğundur. Ən uyğunu isə azaltmaq sözüdür. Mətnin 3-cü abzasının 1-ci cümləsi ilə bağlı düzgün fikri müəyyən edin və fikrinizi əsaslandırın. Deməli, 3-cü abzasda qeyd olunan məsələ nədir? Deyir ki, bəs həll yolları nədir? İlk növbədə enerji istehsalında kömür və neft kimi zərərli yanacaqlardan imtina etməli, onların yerini günəş, külək və hidroenerji kimi təmiz mənbələr almalıdır. Deməli, bu bəs həll yolları nədir cümləsi? Artıq bu o deməkdir ki, bu bədii sual deyil. Yəni, bədii sual deyil. Niyə görə? Çünki həmin cümlədən sonra sualın cavabı verilir. Yəni, buradakı məsələ sualın cavabı verilir. Bədilik yaratmaq məqsədi daşımır.